Salam, hər vaxtınız xeyirli olsun, hörmətli kanal izləyiciləri. Masazırda dayanacağıq yaxın 3 otaqlı, həyətə maşın giren, belə bir 3 otaqlı həyət evi satışdadır. Ev tam təmirli vəziyyətdədir. Yalnız bax bu evin üst görünüşüdür və bir dənə bu evin fasad emülsiyası qalıb ki, üst görünüşünə vurulası. Yəni bax gördüyünüz o qırmızı rəngdə ev və bir də bu 5 ev idi burada. Artıq onlardan 3-ü satılıbdır. Yalnız bax bu 2 ev qalıb satışda. Evlərdən birini indi çəkib sizə göstərirəm. Yəni qırmızı ev artıq çəkilib, ee, videoda artıq qonuq kanalda paylaşmışıq. İndi isə bax bu həmən bu evi. Bir dənə şərh altı da qeyd etdim kimi fasad emülsiyası qalib, o da vurulacaqdır. Qeyd etdim kimi həyətinə göründüyün kimi bax, belə maşın yerləşir, bir maşın rahatlıqla yerləşir. Kanalizasiya xətti çəkilibdir, qaz, su, işıq daimidir, kombi sistem hər otağa çəkilibdir. Kürsülüdür, fundament karkas betonudur. Evə daxil olduqda belə bir dəhlizi. Dəhlizdə göründüyü kimi otaqların hər biri döşəməsi taxtadır. Otaqların hər birinin qapısı dəhlizə açılır. Bura zal otağı. Kombi sistem hər otağa qeyd etdim kimi çəkilir. Zal otağının yəni pəncərəsi həyətinə baxır. Pəncərə üstündə hər bir otaqda qarnızaltı üçün yer saxlanılıbdır. Divarlara göründüyü kimi artıq kağızlar vurulub artıq. Ev tam təmirli vəziyyətdə, yaşayışa yararlı vəziyyətdədir. Bura isə 2 yataq otaqları. Tam təmirli vəziyyətdə. Sənəd qaydasındadır, çıxarış mülkiyyətdir, notarial kontorda alqı-satqıya gediləcəkdir. Otaqların hər birinə göründüyü kimi gün işığı düşür. Yəni otaqların qarşısında heç bir maneə kəsmibdir. Yəni pəncərlər qarşısında digər başqa bir evlər yoxdur ki, gün işığının qarşısını alsın. Və mətbəxi qeyd etdim ki, 3 otaq, mətbəxi və hamam otağından ibarətdir. Mebel üçün də artıq yerlər hazırdır. Burada isə hamam otağı, metro kafe ilə aksessuarlar hər biri qoyulubdur. Qeyd etdim ki, sənət qaydasındadır, qaz, su, işıq daimidir. Evim üst görünüşündə bir də qeyd edim, fasad emülsiyası vurulacaqdır. Evin başlanğıc qiyməti 40.000 manat deyilir. Real alıcılara endirim olunacaqdır. Hər kimə arsa Allah xeyrini versin.